Azərbaycanda fəaliyyət göstərən QHT rəhbərləri UNESCO-ya müraciət ünvanlayıb. Müraciətdə QHT-lər Ermənistan ərazisindəki mədəni irsimizə qarşı aparılan siyasətə etiraz ifadə ediblər. Bununla bağlı təşkil edilən tədbirdə qeyri-hökumət təşkilatlarının nümayəndələri bildiriblər ki, Ermənistanın apardığı siyasət nəticəsində xalqımızın mədəni irsi tamamilə yox olma təhlükəsi ilə üzləşib. Ermənilər məqsədyönlü şəkildə həm etnik, həm də mədəni soyqırımı siyasəti aparmaqla bu ərazilərin tarixi və əzəli sakinləri olan azərbaycanlıların izlərini hər yerdən silir. Azərbaycan xalqının mədəni irsini talayır, dağıdır, özünküləşdirir və mənşəyini dəyişdirir. 300-dən çox məscid 20-ci əsrin əvvəllərində qəsdən dağıdılıb, 500-dən çox qəbristanlıq məhv edilib. Qədim Göyçə mahalında Azərbaycan xalqının böyük şairi Aşıq Ələsgərin də qəbri dağıdılıb. Ermənistanın heç bir ümumbəşəri dəyərləri tanımayan bu qanunsuz əməlləri, onunlarla davam edən vandallıq hərəkətləri cəzasız qalması hiddət doğurur. Dünya ictimaiyyəti bu kimi addımların Ermənistanda dövlət siyasəti olmasını anlamalı və buna qarşı addımlar atmalıdır. Maddi mədəniyyət abidələrinin dağıdılması, özünküləşdirilməsi və bütövlükdə bu xalqımıza qarşı baş vermiş bu humanitar fəlakətin miqyasının araşdırılması, bunun deməli monitorinqin aparılmasıyla bağlı məhz UNESCO tərəfindən müvafiq ekspertlərin həm Azərbaycan, həm Ermənistan ərazisində dəvət olunması, hansı ki bunun əsasında olduğu ki, birisi fevral ayının 4-də deməli 4 tərəfli görüşdə Azərbaycan, Ermənistan, Fransa prezidentlərinin və eyni zamanda Avropa Şurasının rəhbərliyinin 4 tərəfli görüşündə məhz belə bir missiyanın deməli UNESCO-nun ekspertlərinə ibarət bir missiyanın Azərbaycan və Ermənistan ərazilərinə göndərilməsi ilə bağlı razılıq əldə olunmuşdu.